Sí, lo sé. Solmaz salam. Necəsən bacı? Eş, mən də yaxşıyam solmaz. Vallahi oturmuşdum. Beni yaman darıxıram. Bilmirəm neyim. Ürəyim partlayır ay solmaz. Ay solmaz. Daha nə olmayıb ki mənə? Bir bilsən mənim evimdə gündə nələr baş verir. Vallahi qalmışam. Bilmirəm neyim. Öz özgəsi deyil. Öz balalarımdır. Kənar adamın bizdə nə işi var? Deyirəm ki, boşsansa dur gəl bizə, oturaq biraz söhbət eləyək, heç olmaz. Başa düşdüm bacı sən, başa düşdüm. Yarımadıq da biz, yarımadıq. Bu dərd bəla bizdən uzaq düşmədi ay bacı, düşmədi. Yaxşı olmaz, yaxşı. Boşalandan sonra işin gücünü qutaranda mənə zəng elə danışaq. Yaxşı, sağ ol bacı, sağ ol. Ürəyim partladı mənim, ay Allah insan nə qədər evin içində bayquş kimi tək qalar. Of! Hə, gəl hələ. Gəl, gecəm. Nəsə olub? Nəsə olub deyəndə ki, bir məsələ var, onu səndən soruşmaq istəyirəm. Nə məsələ? Daha doğrusu, mənə bir şey deyiblər, onu dəqiqləşdirmək istəyirəm. Görüm, elə bir şey olub, olmayıb. Nə olub da, denir? Bugün bir söz edilər mənə sənin haqqında. Açığı, qulaqlarıma inanmadım, dedim, qoy özündən soruşum. Nə deyiblər? Sən bugün kimdən görüşmüsən? Başa düşmədim. Necə yəni kimdən görüşməsən? Burada başa düşməməli nə var? Bugün sən iş vaxtında, klinikanın həyətində bir başqa tanımadığın bir kişi ilə görüşmüsən. Əmmə, sən nə danışırsan? Nə klinikanın həyəti, nə kişi, nə danışırsan sən? Rənə görüblər də deyirəm sən də. Necə yəni nə danışırsan? Nərminə, birincisi mən nə məhkəmədəyəm, nə də imtihanda sən mən belə suala cavab eləyəsən. İkincisi də ki, mən klinikadan bayra çıxmamışam bugün. Necə nə klinikadan bayra çıxmamışam? Dəqiq yadındadır ki, sən bu günləri klinikadan bayra çıxmamışsan, hə? Yenə kim nə deyib? Yəni, belə deyim də. O pul sənə sevdə verməyib. Biz evdə hamımız yaxşı bilirik ki, sevdə o boyda məbləğə sənə verə bilməz. Sevdanın özünə pul verən lazım deyə. Biz evdə sənin üzvə vurmuruq bana. Amma elə bilmək ki, uşaq da sən deyirsən, biz də oduruq. Sən deyirsən, biz də oduruq. Yəni, belə bir şey də yoxdur. İndi sən gəl mənə etiraf elə ki, o kişi kimdir, bir də sənə pulları kim verib, mən də yavaşca bu söhbəti bağlayım, keçsin, geçsin. Daha üzvə durma burada. Yarimlə, birincisi nə sən, nə də ki, bir başqası mənlə belə danışa bilməz. Hələ-hələ sən heç danışa bilməzsən. Yadımdan çıxmayın, bəyə əməliyyat üçün bir qara qəpiyi də vermədin. Torpağı da qoymadın satmağa. Nə olub belə əl-əyağa düşmüsən? Belə icazə verməmişəm ki, torpağımız satılsın, əcəb eləmişəm. Çünki atamın evdə ona görə. Sən bu söhbətin içindən söz soxub, söhbətin istiqamətini ayrı yerə aparamaya. De görüm, o kişi kimdir? Elə ona görə bugün də sənə. Bax, Allah sənə uşaq da vermiş. İç buna, sakitləş. Mən üç səni belə bilməzdim az. Bu nədir? İç onu, iç. İndi Aton da gəlib səni görər,
Onsuz da problemimiz başlanaşır. Bir de sana göre fikir eləməsin yazıq kişi. Oğlum, mən sən heç bu kadar böyle kövrək bilməzdim, könül. Mahnı dəsir elədi ona göre. Vallahi, bu yine durum. Mən bilseydim böyle olacaksan başka mahnı okuyardım. Gül kimi arvadım var da. Neydi bak, gidip o birisinin sözüyle oturup durursan, ha? Bila, bila, ağlıydın. Qalıydın o birisinin yanında da, tayfını niye alırdın ki? Yere soxum elə sənin kişi boyu. Aynur, deyirəm çox oldu ya, təhkirə ehtiyac yoxdur. Az, elə bil ki səni indi bu dəqiqə ağladan odur da, o kişi dediğin de, nə tərəfin saxlayırsan? Hazır kimdir kapını sındırır? Ulxanın səsidir. Canı çıksın, kapıda kalsın. Nasıl dağıdır ya kapını? Peki gedim açayım. Ay kız açıp eləmeyim. Çığırıp çığırıp çıxıb gedəcək. Cəhənnəm olsun onu gör. Nasıl çığırıp gedənə qədər aton eşitib səsi düşəcək. Sonra yenə burada qırğın düşəcək. Peki gedim açayım bir sakitləşsin də. Otur yerində də. Çıxıb geçsin rədd olsun başımdan. Dayan dayanma. Deyən görür, mən sənin başvurunu oynaşırım, gözlə. Xəstəyə baxa, belə xəstə olar. Xəstə az qalsın dili ilə məni yesin, öldürsün. Budur xəstə, xəstə mənim, o deyil. Nə olub, Balaşka? Tofiq, Tofiq, sən heç bilirsən bu mənə nələr dedi? Hə? Belə xəstə olar, biz görmüşük xəstə lallar, karolar, ölən öldüyü yerdə. Bu məni yeyir, deyə dili ilə. Ay qız kim? Bu dəqiqə gedim onun ciyərini çıxardım, demə nə? Tofiq, sən düz görmüsən elə. Onun tinlərdə kişilərlə dələf elədiyini düz görmüsən. Bir gün deyilə mənim qardaşım evdə deyil, bu qaçır tinlərə. Qoy gəlsin Kamran evə, hamısını bitdə-bitdə deyəcəm ona, danışacağım. Ay qız, bu Rəna neynədi ki sən belə əsəbləşdin, hə? Eyb yox, heç eyb yox. Qoy deyansın, mən anama deyəcəm, anam onun payını verəcək. Mənim düşmənim mənim ocağımın başındadır, mənim ondan xəbərim yoxdur. Ah, nə dedi bu sənə, hə? Tofiq, Tofiq, məni bizə ilan kimi necə sancdı, bizim uşağımız yoxdur deyənə. Onu mənim gözümə soxdu. Nə? Yaxşı, bu dəqiqə mən onun dərsini deyirəm. Bu sevda niyə qayıtdığı? Əsəblərimi qarışdıyım mənim yerində. Ne olub Ayaz? Heç. Sevda qayıdı bayaq gördüm. Hə, bilirəm. Danışırdılar bayaq. Danışırdılar ki, gəlib müdür bunu çağırıb otağına. Daha bilmirəm otaqda nə qayırıblar, nə iniblər. Bu da razılaşıb müdürlə. Ondan sonra da gəlib oturubu deyə yuxarı başda işte yenə də. Elə baxma, bilirəm pis çıxır. Amma cəmaatın ağzı torba deyil ki yığasan. Mən də eşitdiyimi danışıram da. O sevdadan nə desən çıxar. Kim nə deyir, qələt eləyir. Cəmaat geçsin, öz işi ilə məşğul olsun. Sən də öz işinlə məşğul ol. Onun bunu söhbətini eləmə. Yaxşı. Bir də olmaz. Sevda yoxdur burada. Buradaydı, nə olub ki? Səninlə bir balaca söhbətim var. Tofiq, sənə arvadını öyrədim, üstümə göndəribsə, nə haqq yerə gəlmişsən. Bayaq Nərminənin özü ilə danışmışam. Nərminə haqqında söhbət hələ qalsın sonraya. Mənə de görüm, səninlə o aşağıdakı o hündür oğlan kim idi? Sən nə danışırsan?
Deyəsən, ər-arvad yatıb eyni yuxunu görmüşsə. Sən... Nə olub kamran gedən kimi düşürsüz üstümə? Nə məsələdir? Sən mənim sualımdan qaçma. O oğlan kimidir? Bax, sənlə o tonda danışırdı. Mən bugünləri klinikadan bayra çıxmamışam. Deyəsən, bugün fantaziyaların işə düşüb. Mən bilirdim. Mən bilirdim sən o pulları Sevdadan almamsan. Bugün ona tam əmin oldum. Sən ümumiyyətlə kimsən? Bir də ki, mən sənə hər şeyi danışmaq məcburiyyətində də deyiləm. Hay qız, mən ürəyim səndən ötürü getmir. Biz bir ailəyik. Bəlkə səni biri qorxudur, bəlkə kimsə səni nəsə ələ almaq istəyir. Sən çəkinmə, de mənə. Bax, Vovka gedib ona bir uda qoysun, nakat olsun o dəqiqə. Bayaq istəyirdim, çıxım tindən o hərəkəti eləyim, amma yenə dedim sənlə danışım, sonra baxaram. Bax, indi gəlməsən danışdım. Düzdür, indi çıx get. Sevdə xanın iş tapışırıb, onları yenə etməli. Vaxtım da azdır. Çıx get. Amma Nərminə ilə o uşaq barəsində danışığım heç yaxşı olmuyor. Sən ondan yüz istəməlisən. Bildin? Doğrudan. Bilirsən nə var? Əcəb eləyib demişəm. Əgər siz ər-arvad öz danışığınıza fikir versəydiniz, o sözləri də eşitməzsiniz. Deyirəm, nə həyatsız adam sən, sən, valla. Mən sənə yaxşılıq eləmək istədim. Deyib yox, ha deyilmiş. Məni niyə tək qoydun? Sənin də elə ehtiyacın var ki, ana. Gər ki, yanımda olardın. Gər ki, sağ olardın. Hər sevinəndə səni xatırlayıram. Hər kədərlənəndə səni arzulayıram. Ana! Amma içimdəki körpə büyümədi, ana. Elə həminki kimi qaldı. Həminki gündə qaldı. Nə oldu? Bir axta mənə burada gözüm çıxı deyə salmışdın ki, ərimdir, elə demə, ərimdir. Nə oldu indi? İndi ərim deyil də. Kənir, fakt boşanmamsan da ərindir. Niyə inkar eləyirsən ki? Ay qız, nə istəyirsən? Boşanacam da. Sən də 5 dəqiqədən beri ərimin adını çəkib durma. Az mən sənin haçan ərimin adını çəkdim ki? Çəkdim? Yox.
deyirəm, belə də ağlayırsınız. Amma maşallah, nə pullarla qızın asıb bunu alıb, hə? Yaz, işlənmiş telefondur da, köhnə telefondur, ucuzdur. Mənə də yox da, ay Aynur. Budur işləmiş, az karopkadan yeni çıxıb, mənə gəlirsiniz. Deyirəm də, deyirəm. Valla, mənim ərim neçə vaxt özünə telefon almaq istəyir, ala bilmir. Maşallah, bu qədər imkanımız, pulumuz. Nə pullarla almışsınız? Atamın pullarını dalına keçmişsiniz, hə? Bir, anam düz deyir, ver də mənim... Az, sənin atomun pulunu biz görürük ki, telefondalıq. Atom bizə pul verir, atom pulları həmsi sənin cibindədir, hə? Deyirəm, işimə bax da. Öz doğma bağlarıyıq, biz hələ onun pulunun rəngini görməmişik. Könül, sağlığı heç biz də sənin atom pulunun rəngini görmürük. Ağzımda deyirəm ki, bir nəfər əlim yandı da satırdı ucuz qiymətdən. Uşaq qəpi-qəpi pul yığıb alıb onu. Az, yaxşı görək, mənə ağlı danışmayın, ha. Bibi, onsun da kotdadır da, nəyinə baxırsan, ver də burada. Xarab eləyəcəksən. Nədə ay qız? Brilliantları töküldü. Baxıram da. Heç nəyə baxa bilməyəcəksən də, deyirəm axı, koddadır. Həcəb şey düşdü. Bibi, ver də, olmadı ki. Deyirəm, bizim vaxtımızda heç belə telefon yox idi. Ancaq dərs oxuyurduq, indi buna bax, keyfdədir. Sizin vaxtınızda telefon olub, ver də bura, xayş edirəm. Ay qız, nə olub mənim vaxtıma? Qocalıb eləmişəm. Bibi, olmadı ki, uzatma da, ver telefonumu da. Xahiş elədim axı. Tofiq, nə oldu? Nə danışdın sən? Nə dedin sənə? Mən belə həyasız, abırsız adam görməmişdim. Əslində, mən görmüşdüm. O, ondan da artıqdır. İndi özünü yaxşı görsədirdi. Hələ bu yaxşı haldı bunun. Danış görüm, nə dedin, nə deyir sənə, hə? Ay, Tofiq, Tofiq, susmağa gəlmişsən. Danışmayacaqsınsa, mən gedim özüm danışım ondan. Şimdi, yani... Nə deyə bilərim mənə? Prosto qadın xaylağıdır, özdə evin gəlini. Xeyr, Tofiq. Səhvim var. Bizim bugündən belə elə bir gəlinimiz yoxdur. Evimizin elə bir gəlini yoxdur, day. Necə at kimi diyandı üzmə? Dedi ki, sən yalan deyirsən. Heç nə görməmsən, belə bir şey olmayıb. Yandım, töküldüm, ey. Görsəm, Tofiq. Mən sənə deyirdim ki, bu qıza nəyəsə sübut eləmək çox müşkül bir məsələdir. İnanmır, nə mənə? Elə bilirdin ki, zarafat eləyəm səndən. Görsəm, at kimi dayanıb sən də üzmə. Yox, burada nə isə var. Ya nirebiyonuq, ya hər şeyi bilmək. Mən də bu işi belə qoymayacam. İndi gedəcəm, hər şeyi anama danışacam. Qoy anam otursun, özü qərar qəbul eləsin, nəyi necə eləmək lazımdırsa. Elə də eləsin. Mən də səninlə gəlirəm. Bir yerdə gedək. Gedək, Tofiq, gedək. Həkim deyib ki, qızıl gülü ilə ürəyə xeyirdir. Səni qozdan, şokoladdan, almadan. Yaxşı inşaf var, inşaf var, olmaz. Maşallah, bala, maşallah. Mən belə eləməsəm, bala. Bu üzü gör görmüşlər, məni çoxdan öldürüb o biri dünyaya göndərmişdi. Özü sən mənim dərdimə çəkdik. Ay, bala, deyə o otaqda basıb tıxıb yiyənlərin dərdini çəkdik. Dələs, olmaz, sən atoğun yolu dərdin açılmasın. Qutarıq, qutarıq bu söhbəti. O, bax, mənə deyirdin, bu ev məsələsində bağlı. Üçdə biri deyirdin, mənə sətəcək, ilə? Üçdə biri, bir də üçü mənə. Sənə də? Sənə, tək sənə. Bayaq deyirdin bizə. Mən də deyirəm, yəni, siz deyəndə bilmirəm kimi nəzər tutursan. Sənə, üçdə biri çatacaq. Bəlkə elə bilərsən, onun bunun yetimçəsini gətirib evində evliyəsə eləyəcəm. Əsəbləşirəmsə olmaz. Əsəbləşmə, bala. Sən də mənim güldüyümə baxma, ha. Sən hər bu ev-ev eləyəndə mənim təzikim qalxır göyə düşür yerə.
Elə bilirsən rahat tutmuşam. Solmaz. Siz az külfətsiz, biz çox külfətliyik. Başa düşürsən, başa düşürsən, anlayırsan bunu. Siz üç nəfərsiz, biz beş nəfərik. Buyurun sabah fidanı ərə verəsən, düzdür, qalacaqsız iki nəfər. Bəs bayaqdan deyirsən ki, üçdə biri, indi mənim üçdə biri, yoxsa sənindir. Sənə düşür, mənə düşür, hə? Sənə düşür də, mən demirəm ki, sənə düşmür. Bala, özə biz-biz, yaman biz-biz deyirsən, ha? Sən o biz kimə deyirsən? Elə bilərsən, birdən onun bunun yetimçəsini gətirərəm, onu ev yesi eləyərəm. Allah vurub elə onları, xam xəyallardır. Yox, solmaz ölüb, solmazın nəvəsi orada-burada qalacaq. İtin qurdun balası gəlib mənim evimdə ev yes olacaq. Allah vurub onları. Solmaz, bu söz mənə aiddir. Mənim heç kim baş beynimi doldurmayıb. Bu söhbətdə sənsən bir demərəm. Başqa söhbət eləmə, onlardan bunlardan danışma. Özdə nə tutmursan, hə? Biz beş nəfəriyik, beş nəfəriyik. Beş kimdir? Almazdır, yamandır, yetimçəsidir, bir də sənsən. Beş niyə olduz, bala? Hesabı da bilmirsən. Yox, olmaz. Hə? Hesabı sən bilmirsən. Bilmək olmaz. Sabahları ekiz oğlum doğacaq. Olacaq altı. Deyindi hesabla, hı? Siz de bayağıdan oradasınız. Hiç işim var idi. Nasıl olur? Ne oldu ki? Nasıl böyle meyus görsen, ne onu görsünmüştüm. Yok, hiç ne olmuyor. Sana ne olur? Bilmem necə deyim sənə. Yenə Rövşən buradaydı. Niyə gəlmişdi? Belə bilmirəm, nə bilim. Əmrisi də bilsən nədir? Tofiq görüb onu. Kiməsə deyib görəsən. Ha, nəyə deyib? Nəmrisi də yəqin cənnətə deyəcək. Cənnətdəki fürsət axtardı Kamrana. Ailəm deyəcək yenə bir-birinə. Yaxşı, sakit ol, sən bir şey fikirləşərik, qorxma. Nə fikirləşəcək ki, sən Tofiqi tanımırsan, yaxşı adam deyil o, fürsət axtarırdı. Kimsən görmüşsən, sus da, nə deyirsən hamıya. Axtiyan da bir! Olmadı ki sən bu nə hərəkət deyilirsən? Belə yaxşı eləyirəm. Axtiyan da, nə olur? Bəlkə orada şəxsi şeylər var, sən baxmamalısın, o nə deməkdir axı? Ver bura! Ay qız, ver! Ver telefonunu da, bu nə hərəkətdir? Əzilib eləmədi heç yerim. Dincəldim. Telefonum sındı. Sen sındırdın da sənə görə oldu. Ay qız, mən sındırdım. Özün yıxılmadın. Sən mən telefonumda nə işin var idi, belə də olacaqdı da. Ay qız, uşaqsan, baxırdım da telefona, yiyəcəkdim. Nə gizlədirsən orada, nə var orada? Az könül, ona suallar da az verirsən uşağa, bu boyda arvatsan. Utanmırsan, nə gizlədəcək ki? Sən səsvi kəsək, iki gündən bir mənə yığıb bezdirmirdin buna görə. Gözündən gəlsin elə, az zəng eləyim nə deyirdim, hal-əhval tuturdum da. Yalan səylə, gözün çıxsın. Deyirlər, qızını döymək dizini döyər. Bəlkə bu, bilmirsən nə yolla alıb bu telefonu. Bibi, bəzdi, anamı qızı tuturdum, bəzdi. Buna baxı. Mən anasıyam, heç sənin qədər burnumu soxmuram onun telefonuna. Nə axtarırdın, hə? Nə axtarırdın, iyi gərvatsan. Gördüm hələ. Bu boyda telefona pul verib almışsınız. 5-10 manatınız yoxdur düzəltməyə. İndi sən pul verərsən, mən gəlib onu düzəltdirərəm. Hə, bu dəqiqə ölmüşdü xan kişi. Ver, atam düzəltsin. Babam niyə düzəltməlidir? Sən elədin də sənə görə oldu.
Allah. Az düz deyir də. Danışdın stolsun da telefon. Cinlər şeytanlar buyurdu səni. Ay qız, belə eləmişəm, əccəb eləmişəm. Atamın pullarını almasın bu telefonu. Dil də var. Hələ ortada nə fal var, nə yumurta. Nə oğul oğul başlamışsan, nədə, nə bilirsən? Mən plan qurmuşam da. Oğlum üçün plan qurmuşam ki, gələcəkdə oğlum olacaq, onun üçün mən hər şərait quracam. Da söhbət elə ondan gedir, da bu ev nəyə bölürük ki biz? Solmaz. Allah qoymasa. Allah qoysa. Oğuzuna gələn də aşırı bilir. Ay başı xeyri. Ay bala, səni aldadırlar, ə? O nə bilir, onun oğlu olacaq. Hə? Elə afət də çox hoppanıb düşürdü ki, oğlum olacaq. Heç qurbağa da doğmadı. Qələt eləyir mənim oğluma qurbağa deyən, mənim oğlum olacaq, mən ona saraylarda yaşatacağım, başa düşdün? Atası, ha bu atası, gördüyün bu ata var ha. Hər dəfə bu ev söhbət olanda az qalır mənim beynimə qan sızar. Bəs də? Olmaz. Mənim bu danışığımdan, niyə ev söhbətindən sənin beyninə qan sızır? Ola bilməzmi ki bu şokoladdan sənin beyninə qan sızsın, bu şokoladdan? Sonra bu qozdan, fındıqdan, hə? Bəsdir, əsəbimdən oynama mənim. Bu dəqiqə beynimə qan sızacaq mənim. Əçək yaxamdan. Az ye, qan sızacaqsa az ye. Mən onu da yeməsəm, bala, ölərmi? Çoxdan ölərəm. Hə? İtqurt da evimdə ağalıq eləyər. Hə, hə, solmaz, hə. Sən elə belə bunlara görə qan təzyiqin qalxır da, qanın artır. Başqa şeyə görə yox ki. Başqa şeyə görə yox. Diyet, tıq. Rəna, bizə bir 5 dəqiqəli icazə verə bilərsən. İhtiyac yoxdur. Sevdə bilirdim. Bilirdim ki, qayıdacaqsan. Qayıtmamışam. Yaxşı, nəsə. Mən buraya elə belə danışmağa gəlməmişəm. Sevdə, mən oturdum, fikirləşdim. Bütün günə ağlımdasan, beynimdəsən. Bütün günü sənə dediklərini fikirləşirəm. Bura gəlməkdə məqsədim səni sevindirməkdir. Ayaz. Heç nəyə ehtiyac yoxdur da. Sevda, belə danışma, bilirəm. Bilirəm, əsəbisən, biraz istəndirmişəm səni. Acıqlanmışam sənə, bilirəm. Günahlarımız məndədir, başa düşürəm. Və mən bütün günahlarımı yumağa hazıram. Sevda, mən istəyirəm ki, biz hər şey təzdən başlayaq. Daha heç nəyin mənası yoxdur. Var, Sevda, var. Mənası var. Sən düz deyirdin, biz münasibətimizə bir ad qoymalıyıq. Onu gör də istəyirəm, yenidən başlayıq. Də bundan sonra heç kim bizim ailə həyatımızdan müdaxilə eləməsin. Də əvvəl bıraxdığımız səhvləyə bıraxmayaq. Ancaq ikimiz oturaq danışaq, fikirlərimizi bölüşək. Ancaq ikimiz, sən və mən. Geçdin. Geç kimsə. Sözün yoxdursa gedə bilərsən. Mənim Raufla biraz söhbətim var.